tam başka bir turnirdi, tam başka bir futboldu. Ve elbette ki böyle oyunlarda hem şey istemişik ki özümüzü yaxşı tərəfdən göstermeye ve inanırım ki sabah futbolcuların yaxşı bir komandaya karşı çok düzgün, ağıllı bir oyun gösterecekler ve bunu futbolcularıma güvenerek deyirəm. Həqiqətən yani belə komandaya karşı bizim həddindən artıq bir olmağımız, həddindən artıq istekli olmağımız çok vacibdir. Ümumiyyətcə son vaxtlar İsveçrə futbolu yani tam başka bir səviyyəyə gəlib çıxıb. Həm milli olarak, həm ümumi klub olarak, klublar olarak, klub futbol olarak. Ve elə dünən de yəqin hamınız şahid oldunuz ki, Young Boys Manchester United'a galip geldi ve bu da onun göstəricisidir ki, həqiqətən klub səviyyəsində de futbol həqiqətən çok inkişaf edib İsveçrədə. Ve böyle olduğu halda ümumiyyətcə bu ölkə futbolu bizim için tanışdı ve inanıram ki, inşallah bu oyunda futbolcular en yaxşı oyunlarından birini göstereceklər ve bu kadar.